Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Fevralın 12-sində saat 13:37 radələrində Azərbaycan-Ermənistan şərti dövlət sərhəddinin Zəngilan rayonu ərazisindən keçən hissəsində Ermənistan Silahlı Qüvvələrinin Qafan rayonunun Nerkin Ant yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Zəngilan rayonunun Kollu Quşlaq kəndi ərazisində yerləşən mövqeyinə atəş açılıb. Manşet Az Azərtaca istinadən xəbər verir ki, təxribat nəticəsində Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçusu əsgər Xəlilzadə Pərviz Ağakişi oğlu yaralanıb. Hərbi qulluqçu helikopterlə ixtisaslaşmış tibb müəssisəsinə təxliyə edilib. Baş vermiş hadisə o cümlədən qarşı tərəfdən atəşin açılması anı video müşahidə kameraları vasitəsilə qeydiyyata alınıb. Hazırda əməliyyat şəraiti sabitdir və bölmələrimizin nəzarəti altındadır. Ermənistan tərəfinin bu növbət təxribatına görə məsuliyyət tam şəkildə Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür.